Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Artıq neçənci dəfədir ki, Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri Vasif Talıbov Bakıya gəlməkdən imtina edir. Belə ki, artıq o, DTX-nın əməliyyatlarından sonra mövcud vəziyyəti müzakirəsi üçün iki dəfə Bakıya dəvət olunub. O, Bakıya yalnız Prezident İlham Əliyev tərəfindən qəbul olunacağı təqdirdə gələcəyini bildirib. Məlumatlara görə, Talıbov hətta Heydər Əliyevin anım günündə onun məzarını belə ziyarət etmək üçün Bakıya gəlməyib. Naxçıvandakı büstünü ziyarət etməklə kifayətlənib. Ehtimallara görə Muxtar Respublikanın rəhbəri həbs olunacağından ehtiyat etdiyi üçün Bakıya gəlmir. O əmindir ki, istintaqa cəlb olunanlar və artıq həbsə atılanlar öz ifadələrində həqiqətləri etiraf ediblər. Prezident İlham Əliyev Müdafiə Nazirinə yeni müavin təyin edib. Bununla bağlı o, müvafiq sərəncam imzalayıb. Sərəncama əsasən Qurbanov Agil Səlimoğlu Müdafiə Nazirinin müavini vəzifəsinə təyin edilib. Bəs yeni müavin bugünə kimi hansı işlərdə çalışıb? Belə ki, bu vəzifəyə qədər Agil Qurbanov uzun müddət özəl sektorda fəaliyyət göstərib. 1986-cı il təvəllüdlü olan Qurbanov bundan öncə Paşa Holding MMC-yə daxil olan Paşa Investment MMC-də çalışıb. Daha sonra isə Sumqayıt Texnologiyalar Parkı MMC-nin müşahidə şurasının sədri vəzifəsində çalışıb. Azərbaycanda qızıl, gümüş və mis həsilatı ilə məşğul olan Böyük Britaniyanın Angola Asia Mining Paylayıcı şirkəti qızılbulaq yatağından qanunsuz istifadə ilə bağlı məhkəməyə müraciət edə bilər. Bunu APA-yə açıqlamasında şirkətin maliyyə direktoru İlham Xəlilov deyib, o bildirib ki, məsələ ilə bağlı mütləq şəkildə beynəlxalq məhkəməyə müraciət edilməsi nəzərdə tutulur. Bununla bağlı Azərbaycan hökumətinin yoxsa birbaşa şirkətin iş qaldıracağı hələlik dəqiqləşdirilməyib. Eyni zamanda ziyanın həcmi ilə bağlı dəqiqləşmələr aparılmalıdır, lakin hələ ki, bunu etməyə imkan verilmir. Xəlilov əlavə edib ki, siyasi məsələlər öz həllini tapdıqdan sonra şirkət Qızılbulaq və onun yuxarı hissəsində yerləşən dəmirli müqavilə sahəsində kəşfiyyat işlərinə başlayacaq. Xatırladaq ki, Qızılbulaq müqavilə sahəsi Rusiya sülhməramlarının Qarabağda nəzarət etdiyi Ağdərə ərazisində yerləşir. Müqavilə sahəsi dəmirli mis molibden yatağının qızılla zəngin olan hissəsidir. Buradan ermənilər tərəfindən ildə 35 min unusiyaya qədər, yəni təxminən 1 tona yaxın qızıl hasil edildiyinə dair məlumatlar var. Qızılın yerin səthindən çıxarılması ciddi ekoloji və digər törəmə fəsadlar yaradır. Artıq 24 saatdır ki, Şuşa Xankəndi yolunda ekofəalların keçirdiyi dinc aksiya Qarabağdakı terrorçu rejimi qorxuya salıb. Belə ki, qondarma rejimin başçısı Araik Artunyanın sədrliyi ilə Təhlükəsizlik Şurasının genişləndirilmiş iclası çağırılıb. Onlar Andrey Volkova müvafiq məktub yazmaq qərarına gəliblər. Bu arada Ermənistanın baş naziri Nikol Paşinyan da Təhlükəsizlik Şurasının növbədən kənar sessiyasını keçirib. İclasda prezident Vagan Xaçaturyan, Milli Assambleyanın sədri Alen Simonyan, baş nazir aparatının rəhbəri Araik Artunyan, mülki razılaşma fraksiyasının rəhbəri Haik Kanjoryan iştirak ediblər. İclasda regionda baş verən proseslər xüsusilə Laçın dəhlizindəki vəziyyət müzakirə edilib və Nikol Paşinyan ağır texnikaların Qarabağdan çıxarılması əmrini verib. Şəxsi ehtiyaclar üçün xaricdən gətiriləcək dərmanların miqdarı müəyyənləşdirilir. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında Dövlət Gömrük Komitəsinin sədrinin birinci müavini sədr vəzifəsini müvəqqəti icra edən Şahin Bağırov deyib ki, Azərbaycanda tətbiq olunan qaydalara əsasən şəxsi ehtiyacların ödənilməsi üçün dərman vasitələrinin gətirilməsinə icazə var, lakin hansı miqdarda gətirilə bilər, bu dəqiqləşdirilməyib. O deyib ki, hazırda Səhiyyə Nazirliyi ilə bunun dəqiqləşdirilməsi üçün birgə iş gedir, lakin bəzi hallarda şəxsi ehtiyacların ödənilməsi norması təmin edilmir. Çünki bəzi dərman növləri var ki, psixotrop və ya narkotik tərkiblidir.
Xəzər dənizində balıqçı qayığı batıb. Hadisə Xəzər dənizinin Xaçmaz rayonu sahillərində baş verib. Dənizdən Şabran rayon sakini 1961-ci il təvəllüdlü Sultanov Yusif Dadaşoğlunun meydi tapılıb. Balıqçının meydi tapılaraq müayinə olunması üçün Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertizası və Patoloji Anatomiya Birliyinin Xaçmaz rayon şöbəsinə təhvil verilib. Məlumatlara görə həmin vaxt qayıqda daha 3 balıqçı olub və onlar haqda hələ ki məlumat yoxdur. Reuters'in verdiği məlumata görə dekabrın 9-unda Hindistan və Çin qoşunları arasında toqquşma baş verib. Məlumatı Hindistan Müdafiə Nazirliyi də təsdiqləyib. Hindistan Müdafiə Naziri Rajnat Singh'in verdiği məlumata görə Çin və Hindistan qoşunları arasında əlbəyaxa döyüşlər olub. Hindistan ordusu Çin qoşunlarının Hindistan ərazisinə daxil olmasının qarşısını alıb. Türkiyədə yeni neft yatağı kəşf edilib. Bu barədə məlumatı Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan verib. O deyib ki, ölkənin şimal-şərqindəki Xəbərdağ ərazisində yeni neft yatağı kəşf edilib. Neft ehtiyatlarının xalis həcmi 150 milyon barel, ehtiyatların dəyəri isə təxminən 12 milyard dollardır. Prezidentin sözlərinə görə bu 2022-ci ildə quruda kəşf edilən 10 ən böyük yataqdan biridir. Və sonda dekabrın 14-ünə gözlənilən havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli hidrometeorologiya xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buzlu olacaq. Əsasən yağmursuz keçəcək. Cənub küləyi axşam mülayim şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Bakıda və yarımadada gecə 5-7, gündüz 8-11 dərəcə isti olacaq. Atmosfer təzyiqi 763 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 60-70% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz olacaq, lakin gecə bəzi dağlıq ərazilərdə arabir yağıntılı olacaq. Sulu qar yağacağı gözlənilir. Bəzi yerlərdə duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3-7, gündüz 7-12 dərəcə isti. Dağlarda gecə 5-10, gündüz 0-5 dərəcə şaxt olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.